5 litr həcmə malik olan məhlulun içərisində 2 mol maddə həll olunmuşdur. Məhlulun molar qatılığını hesablamaq tələb olunur. Deməli, molar qatılığın düsturundan biz bilirik ki, həll olan maddənin mol miqdarını bölürük məhlulun həcminə və vururuq 1000. Bax, bu düsturdan istifadə eləyəcək. Qiymətləri yerinə qoyanda məhlulun molar qatılığına hesablamış olaraq 2-ni bölürük. Əgər burada həcm litrlə verilirsə, burada artıq 1000 vurmağa ehtiyac yoxdur. Cavab olacaq 0,4. Əgər məhlulun həcmi millilitrlə verilmiş olsaydı, o zaman 1000 vurardıq. Doğru cavab C bəndidir. 0,4.